Son vaxtlar paytaxtda və bölgələrdə ətin qiymətində artım baş verib. Bu isə alıcılıq qabiliyyətinin aşağı düşməsinə səbəb olur. Adətən yay aylarında ətin qiyməti ucuzlaşsa da, istehlakçılar bu il tam əksi ilə qarşılaşıb. Aylar öncə kiloqramı 10-11 manat olan mal ətinin qiyməti bugün 15 manata, kiloqramı 13-14 manata olan quzu ətinin qiyməti isə 17 manata təklif olunur. İnsanlar qiymətlərin daha da bahalaşacağı yönündə müzakirələr edirlər. Mövzu ilə bağlı News24 Azadan Çan iqtisadçı Akif Nəsirli bildirib ki, ətin qiyməti il sonuna qədər artma dinamikası ilə davam edəcək. Yalnız ət deyil, Azərbaycanda digər kənd təsərrüfatı məhsullarının istehsalında azalma müşahidə edilir. Ona görə də qiymətlərin artması yerli istehsalın azalması ilə bağlıdır. Yerli istehsal azaldıqca məhsul qıtlaşır, təklif azalır. Belə olduğu halda tələb təklifi üstələyir. Nəticədə qiymət artımı baş verir deyə ekspert qeyd edib.